Altı cür qadın var ki, onlarla evlənməyin. Biri ənnənə, hənnənə, mənnənə, həddəqa, bərraqa, bir də şəddəqa. Ənnənə ənin sözündəndir. Deyingən qadına deyirlər. Deyinir. Nə vaxt baxırsan şikayət eləyir. Nə vaxt baxırsan gəlir üstünə düşür səni. Ondan evlənmə deyir. İkinci mənnənə. Minnət eləyən nə etmir sənə ərinə? Minnət qoyur. Üçüncüsü hənnənə. Hə, meyl edir. Meyl edən qadın. Evlənib, ərə gəlib. Bütün gün atası gildədir. Bacısı gildədir, qardaşı gildədir. Meyl edir başqa yerə. Dördüncüsü həddaqadır. O qadın ki, nə gördü istəyir. Nə görmür, al mənə deyir. Görməmiş, əhsən, əhsən, görməmiş. Uzaq olmaq lazımdır ondan. Beşincisi, bərraqa deyirlər. Bunun bir neçə mənası var ərəb dilində. Hansı sifətli qadındır? Hər şeyi özünkü görür. Nə deyirlər buna? Qardaşım, nə görmür, deyir mənimdir. Əl dəymə. Hə, məsələn, evdə sən çay içməyə lazımdır, stəkan deyir, öz stəkan mənimdir, əl dəymə. Get özünkündən iç. Məsələn deyirəm. Yaxud qab, yaxud nə olur olsun. Hər şeyi özünkü bilir. Mənimsiyir, hə. O qadından uzaq olma lazımdır. Altıncı, şəddaqa çox danışandır. Dayanmır. Çox danışır. Dili uzundur yəni. Hə, belə qadın gördün, uzaq dayan. Təsəvvür edin, bir qadındır, hamısı onda var. Allah qorusun. Bədbəxt oldu kişi.